Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sona da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 4 sot torpaq sahəsində inşa olunub. Yerdən kürsülü və qoçadaşdı. 6 qarajdı. Aşağıda əlavə yardımcı otaqları da var. Sənədi kupçadı evin və torpağın ipoteka üçün də yararlıdır. Yerləşdiyi yer Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Qeyd etdiyim kimi də ümumi 4 sotda inşa olunubdur. Evin 4 bir tərəfinə də keçid mümkündür. Həyətdə manqalnisi də var. Ətrafı da tam yaşayışdır. Ora sol tərəf giriş hissəsi. Manqalnisi və həyət üçün hamam və sanitar qovşağı da var sol tərəfdə. Qaraj qapısı elektronludur. Və aşağıda da digər yardımcı otaqları. Qarajla birlikdə həyətə 3-4 maşın rahatlıqla daxil olur. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Pol laminatdır. Tavan hündürlüyü 3.20-dir. Ev tam gir yaşayırdı. Sinir sistemi kombidir. Kombisi də quraşdırılıb və sağ tərəfdə də hamam və sanitar qovşaq ikisi birlikdə. Və satış zamanında gördüyünüz əşyaların hamısı evdə qalacaq. Dəhlizin sonunda sağda ikinci yataq otağı. Solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Aksesuarlar da quraşdırılıb hazırdır. Evdə gördüyünüz kimi tam giriyəş evdir. Yerləşdiyi yerdən Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Və burada qonaq otağı. Satış zamanı tam əşyalı satılacaq. Sənədi paket kupçadı evin və torpağın ipoteka üçün də yararlıdır. Qiymət 137 min manat. Yerləşdiyi yer Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.